Günlük rastgele videoların birinci sesini karşınızdayım. O zaman kesin. Ses. 2-3. NBA tarihinin en uğurlu komandalarından biri olan Antonio Spurs'un soyunma otağında asılan bir portrette biz bu yazını görə bilərik. Heç bir şey mənə kömək olmur kimi göründüyündə gedib qayasını döyəcəyim bir fəhləni izləyirəm. Bəlkə də yüzlərcə dəfə çəkizlə o qayanı döyəcəmişdir. Lakin 101-ci də o qaya ikiyə bölünəcəkdir. Və mən də bu qayanın ikiyə bölünməsinin səbəbinin sonuncu zərbənin olmadığını bilirəm. Xarici dünya ondan öncəki hər şeydən ziyadə sadəcə ən dramatik hadisəni görür. Ancaq siz bilirsiniz ki, bugün bu nəticəyə gəlməyin səbəbi nəticəyə gəlməmişdən öncə heç bir inkişaf göstərmədiyiniz kimi görünən yüzlərcə hadisəni təkrar etməyin nəticəsində bu nöqtəyə gəldiyinizi bilirsiniz. Yəni bir də bu məsələdə alalaq. Bildim beyniniz qarışdı ona görə. Ümumiyyən bunu belə bir şey desək, əgər bir il boyunca hər gün digər gündən sadəcə yüzdə birlik bir inkişafla ilerlediğinizdə il sonunda başladığınızdan 37 dəfə daha yaxşı vəziyyətdə olacaqsınız. Və biz 37 dəfə daha yaxşı vəziyyətdə olan uğurlu insanları gördükdə sanırıq ki, onlar bu vəziyyətdə ilə işə başlayıblar. Ancaq o işin arxasında günlük yüzdə birlik bir inkişafın olduğunu maalesef görə bilmirik.